Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Bakıda Range Rover-lə 2 nəfəri öldürən polis əməkdaşı həbs edilib. İyunun 12-sində Binəqədi qəsəbəsi ərazisində ölümlə nəticələnən qəza törədərək hadisə yerindən qaçan şəxs tutulub. İyunun 12-sində Binəqədi qəsəbəsi ərazisində naməlum sürücünün idarə etdiyi Range Rover markalı avtomobillə Rahib Əliyevin idarə etdiyi Ford markalı avtomobil toqquşub. Qəza nəticəsində Fordun sürücüsü və sərnişini hadisə yerində ölüb. Şahidlər bildirib ki, hadisədən sonra Range Rover-ın başından xəsarət alan sürücüsü avtomobilin dövlət qeydiyyat nişanını açaraq hadisə yerindən qaçıb. Devalvasiya üçün heç bir fundamental səbəb yoxdur. Bu sözləri Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov deyib. Azərbaycanda devalvasiya üçün heç bir fundamental səbəb yoxdur. Bunu bugün keçirilən mətbuat konfransında Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin sədri Elman Rüstəmov deyib. Bu il neftin orta qiymətinin 70 dollar təşkil etdiyini deyən Elman Rüstəmov bildirib ki, bu, ötən ilin müvafiq göstəricisi ilə müqayisədə 30% yüksəkdir. Neftin qiymətinin yüksək olması səbəbindən ölkənin strateji valyuta ehtiyatları Mərkəzi Bankın valyuta ehtiyatlarının artmasına səbəb oldu. Nəticədə strateji valyuta ehtiyatları 2,1 milyard dollar artdı. Daxili bazarda valyuta ehtiyatları artırsa, deməli valyuta təklifi tələbdən yüksəkdir. Həmişə bu balansa diqqət yetirmək lazımdır. Milli valyutanın məzənnəsi heç də həmişə Azərbaycan Mərkəzi Bankının hədəfi olmur. Bizim əsas hədəfimiz inflyasiyadır. Düzdür, məzənnə də hədəflərdəndir, amma məzənnənin inflyasiyaya təsiri əsas hədəflərdəndir deyə Elman Rüstəmov vurğulayıb. Yeni nazir özünə xanım müşavir təyin edib. Kənd Təsərrüfatı Nazirliyində kadr dəyişikliyi olub. Kənd Təsərrüfatı Nazirliyində yeni təyinat olub. Nazir İnam Kərimov Şəbnəm Məmmədovanı özünə innovasiya üzrə müşavir təyin edib. Şəbnəm Məmmədova AD Universitetinin biznesin idarə edilməsi fakültəsini bitirib. Daha sonra Hollandiyadakı Maastricht Management Məktəbində beynəlxalq biznes üzrə təhsil alıb. Eləcə də Singapurda, İsraildə və Amerika Birləşmiş Ştatlarında innovasiyalar üzrə təhsilini davam etdirib. O, 8-ə yaxın nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyində müxtəlif vəzifələrdə çalışıb. Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyində innovasiyalar sektorunun müdiri olub. Şəbnəm Məmmədova informasiya və kommunikasiya texnologiyaları, innovasiyalar üzrə qadınların maariflənməsinə və savadlılığının artırılmasına xidmət edən İKT-də Qadınlar Klubunun həmtəsisçisidir. Bakıda zavod yanıb, Fövqəladə Hallar Nazirliyi yanğına müdaxilə edib. Bakıda Baş Dövlət Yol Polisi binasının arxasında zavod yanıb. Yanğın Xırdalan şosesindəki Panda boyası zavodunda baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə qüvvələri cəlb olunub və yanğın söndürülüb. Azərbaycanın dövlət borcu 17 milyard manatı ötüb. Hesablama Palatası rəsmi məlumatda belə yayıb. Hesablama Palatası Azərbaycan Beynəlxalq Bankının sağlamlaşdırılması üçün Mərkəzi Bankdan alınmış milyardları sezməyib. Bu günlərdə nəşr olunan Hesablama Palatasının məlumatlarına əsasən 2017-ci il yanvarın 1-nə dövlət borcu 13,471 milyard manat səviyyəsində qiymətləndirilir. Beləliklə, büdcə kəsrini ödəmək üçün dövlətin maliyyə borclarının məbləği ötən il 26,2% artıb. Azərbaycanın dövlət borcu 1 yanvar 2018-ci il tarixinə 17 milyard 7,4 milyon manat təşkil edir. Əhalinin bir nəfərinə düşən dövlət borcu 1718,3 manat təşkil edir, deyə Hesablama Palatası məlumat verir. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.